Məhəmməd, de görüm mən güclü, She's the strong. qonşu, Neighbor. nəzakətsiz, Impolitely. xəstə, Sick. səs küylü, Noisy. fərq, Difference. yaş, Age. oxşarlıq, bənzərlik, Similarity. sayı. The number of. Bəs belə başqa nə var? Number. Number rəqəm. Var, sayı var. Member üzüldü değil mi? Member, member üzrdə. Məsləhət, Burada neyberdə 2 dənə Tip. o olmamalıydı. Tip. neighborhooddadır o, yəni ki, o nəsə Face körpü üzdü. Sonra təsdiq, Affirmative. Şamil. sonra seçim, Choose. choose your choice. Choice. Sus seçməkdir. Choose seçməkdir, choice seçimdir. Option da var. Bəli. Qoşulmaq bilirsin. Bəli. Qoşulmaq. Join. Join. Bəli. Short. Enjoy nədir bəs? Həzz almaq. Bəli. Qalmaq, Stay. izah etmək. Nə məli? İzah etmək. İzah etmək. İzah etmək. Explain. Vergül. Vergül. Kome. Ziddiyyət, təzad. Ziddiyyət təzəd. Contrast. Kontrast. Amma, ancaq, lakin. But. Ac. Hungry. Birləşdirmək. Birləşdirmək. Connect. Connect. Bundan sonra. Bundan sonra aftazet. Olimpiyada bilsən. Bəli. Olimpiyada. Təbii. Ben buraya yazmışım. Siz ne yapacaksınız? Səhvə neçənir? Sayfa 8'de imtihandan sonra kadar. Sona kimdir? De görüm mənə son. Son end. Qədər dək. Kadar da all yok fall. Mən demədim. Till. Til, antil də var da. Soruşmaq Ask. asanlıqla. Easily. Siyasət. Siyaset. Politics. Politikada deyirlər, türklər. Davam etmək. Continue. Söndürmək. Turn off. Zəhmət olmasa. Please. Üzə yüksək. Tall. Loud. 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 Tall hündür. Tol hündürdüm. Sürmək. Drift. Drive. Drive. Drive yazılır. Qalib gəlmək. Win. Sürətli. Fast. Rəf. Ne? Rəf. Shelf. Hündür. Tall. Uzaq. Fall. Fa. Fa. F-A-R. Fa. Bu həmçinin bizim işarə vəzirlərimizdə də var idi ki, göstərir ki, uzaqda olan əşyaları göstərmək hansı vəzirlərə istifadə olunurdu. İşarə vəziri demonstrative pronoun, demonstrative də var idi. İşarə vəziri deməkdir, demonstrative pronoun. Orada hansı? Bir də those. Ha, sos. O işarədə o, bu. O bu. Bəli. Onlar, bunlar. Zis yaxınlıqdakı. Sağ ol. Hansılar uzağı bildirənlər? Zis. Yok. Zət Zos. Hansı tək hansı səmdir? Zət. Tapırıq da. Zosla zis. Yaddan çıxır Cəfir avan. Bəli. Hava almalı bir zaman. Həmişə beləsə davam edə. Zis. Zis tək. Yaxşı deyir, mənə ehtiyacı olmaq. Need. Bahalı. Expensive. Ucuz. Çip. Geçmişik. Cip. Nümunə. Example. Məna. Məna minik. Mənfi inkar. Negativ. Əslər. Infinitiv. Hardan idi? Hara gedə vermişdin? Hardan? Bacarığa qədər. Bacarıqdan imtahan. İmtahan. Exam. Bir də yaxşı görək. Come on. Fəsil. Kitabda olan fəsil. Chapter. Hə. Başqa belə bildiyimiz fəsil nədir? Nə bildiyimiz fəsil. Season da 4 dənə fəsil. Hə, elədir. Yəni siz fəsillərin adı. Öyrənmisən? Hə. Alamalı deyil. Hardan öyrənmisən? Tanışmaq olmağa
Tanışmaq, olmaq, görməyə qədər böyük yaşlı. Mehdən Eldarıya qədər. Yaxşı. Ardıcılını öyrənmişsən yenə. Soruşun demək. Ardıcılını soruşum, Əzağa. Yağış nədir bilirsən? Yağış. Ne? Bir daha. Necə eşitmədim? Met deyil. Met. Ardıcılığını bilir. Yaxşı. Görüşmək nədir? Tanış olmaq, görüşmək. Met. Mit. Bəs yağış, yağmaq. Rani. Rain. Rain. Bax indi bax mən dedim sən yağış nə deməli? Sən dedin ki rain. O birinci mən desəydim nə olacaq idi ki? Bütün gün boyu. All day All day long. long. Çölə çıxmaq. Go out. Go. Layihə. Lahiyə. Bunu. Aha. Bax onu türklərdə biz də özümüz dilimizdə istifadə edirik. Yox. Piçik. Bir daha? Piçik. Değil mi? Project. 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 Projectlər, bir projelər deyirlər. Yaxşı, ən yaxşı. Ən yaxşı yox. Tamamilə səhvdir. Deyil. Bezi. Bir daha? Bizi. Messi nə edir? Əza. Bezi. Best, bəli. Sonra heç vaxt. Nevri. Nevə. Neve. Arxasında. Leta. Yox. Late, yubanmış deməkdir, gecikmək deməkdir. Arxasında. Behind. Behind. Yubanmış nə idi bəs? Leta. Yox, o bir yaxşısız. Yuvanmış. Ha. Yuvanmış. Gecikmək də məsələn o mənada. Gecikmək. Demem. Yox. Demem. Və bu yağlar özün dedin əslində onu. Məmməd nədir? Ay Məmməd, nədir? Yatmısan Məmməd? Rani. Demem. Late. Late. Cədvəl. Cədvəl. Aha. Table. Yazmaq. Table stolda qoy mən. O stolda düzdür da. O iki dənə mənası var, həm cədvəldən də stolda. Yazmaq. Vinci. Yox, dəqiq olsun. W ilə başlayır. Aha. Vinci. Right, I saw. Right yazılır da right. Müsahibə almaq, müsahibə. Interesting. Interesting yox, bir dənə dəqiqləşdir. Interview. Interview. Bəli, müsahibə. Böyük yaşlı. Böyük yaşlı Eldar. Eldar yox, Eldəli. Eldar. Eldəli. Mən Əzaq bir də zəif oxuyan söz. Adına qalmır. Deyirəm bax 5 dənə öyrən, saz öyrən də mən Əzaq. Bax öyrənsən bir dənəsini amma demək olar ki, bax de bu sözlərdən birini versən təzədən heç birini bilməmiş olacaqsan. Deyirəm mənə iş. İşləmək. Yaxşı, bəs başqa iş nə var? Demem. Aha. Job. Job. Bəli, job yazdı. İş mənasında work sayılmır, amma job sayılır da, düzdürmü? Work iş mənasında əsər kimi tərcümə olunur. Maşallah, yalnız belə startdan. Bundan sonra Biləm çavursuz mən də sizə deyəcəksin. Afrəzət. Ben de hazırlaşırım o desin. Seçim. Nişan vermedim. Başqa bir dənə seçim var idi. Alternativ. Alternativ sual cümlələri bilirdik ki, seçimini bilir, orayla düzəlir. Bugünkü dərs en yazılır. Aralarında o. sakit. Bir də dərsimiz bugünkü dərsimizdə təsdiq. Düzdür. Sakit. Oxşar, bənzər. Qoşulmaq, birləşmək. Join. İzah etmək. Explain. Vergül. Ciddiyyət, təzad. Kontrast. Kontrakt müqavilədir. Ammanca lakin. Ac. Birləşdirmək. Angry, bəli. Birləşdirmək.
NEC. Connect. Internet connection deyirlər. İnternet əlaqəsi, yəni birləşməsi. Keçmişik də bizim. Məsləhət. Əvvəlki dərsimize getmişdik. Bu deyəsən biraz fəhmənsin. Tip. Bir nə də var? Adverb. Advice. Advice. Yaş, dövr, yaş. AG. Age, bəli, age deyirlər. Aha. O həmçinin şəkilçisidir, düzdürmü? Knowledge. Marriage. Nə şəkilçisidir? Hansının itki hissəsinin? İsmi. İsmi şəkilçisidir. Düzəltmə. Ay, sağ ol. Carry, daşımaq, carry yük. Yəni daşıyırsan yük daşımaq. Marriage. Evlilik. Evlənmək nədir? İsim deməlisən də onu. Yaxşı, ya sayı. Number of. Of, z number of. Fərqi, Different. güclü, Strong. qonşu, Neden? nəzakətsiz. Nezaketsiz. Hə? Import. Yox. Impolite. Impolite. Biz nəzakətli nədir? Polite. Polite. Bəli, qarşıdakı imi çıxırsan da Senin onu. orada ben ön seçecektim. Bəli. Bu əkslik yaradır. Səs-küylünü də yəqin ki bilərsən. Noise. İ. Noise. İyi olurdu. Amma i kimi tələffüz olunur. Səs-küylü əmələ gəlir. Başqa səs bilirik? Vol. Aha. Vol. Bəli, bir də Noise. Silent. sound. Sound. Sound demişdik də. Məmməd əsəbi şəkildə, deyilmi? İçib gəlmişsən Məmməd. Xeyr. Yaxşı, de görün mənə. İşi bilirsən. Bundan sonra After olimpiyada bilirsən. Piyad. Alternativ seçim getdi. Alternatif. Başqa nə var seçim? Option. Bir de choice. Təsdiq, Affirmative. oxşar, bənzər. Similar. Qoşulmaq, Join. qalmaq, Stay. izah etmək. Təsdiqi də biz Vergül. oxuyuruq da. Bilmirəm. Comment. Nə bilim, nə olsun. Comment. Düzdür. Sonra nə idi bu? Ziddiyyət. Bəs vergülü bildik ki, nə idi? Bilməzsiniz yəqin ki. Nöqtə. Point. Başqa. Point bilirdim. Dot. Dot. www.com. Müəllim keçməmiş daha da oxumamışdı. Yaxşı. Amma ancaq lakin. But. Ee, Ziddiyyəti deməz axı. Ziddiyyət. Contrast. Ac. Hungry. Birləşdirmək. Connect. Məsləhət. Tip. Sayı. The number. Ha. But a number of nədir? Bir qədər. Biz çox. Bir çox. Çoxlu da yəni. Yaş, Age. oxşarlıq, Similarity. fərq, Difference. güclü. Strong. Bu necə isim eləyə bilərsən? Stronger. Strong isim. Güc. Yox. Strong. Sifət. Necə isim eləyə bilərsən? Strong ütü. Stronger. O daha güclüdür, sifəti O müqayəsə. sifət. Ütü. Üçü nədir? Gücdür. Güc. Bu yəni güclüdür. Güclünü güc eləmək üçün o hərfini çeviririk e-yə, sonuna da th. Strange. Strengths. Strange. Strange qəribədə varam. O strangedir. Mən dediyim strange th. Mən sözün üçüncü ha ismini düzəltməliyim. Ha, o olur e hərfi. Th. Sonra qonşu, Neighbor. nəzakətsiz, Impolite. nəzakətli. Polite. Düzdür. Cavab verəcəyiz. De görüm mənə. Görəmsən? İş. Başqa nə var idi iş? Ve. Yox, bəli. Ve hərflər. Qorxun başqa mənasını bilirsən Çox. Ayaz. Əsər. Əsər. Ayazsız. Bayaqlar mən deyə bilməmişdim. Yəni Bundan sonra. Artikelda başqa mənası var, məqalə. Bundan sonra Buna aftazı olimpiyada bilirsən. Seçim. seçim. deyim mən hamısını deyim. Çox. Choice, option. Ne desin? Açıyoruz. Bəli, başqa nə var idi? Seçim dediniz benim alternatif. Yox. Choice, option. Alternativ də var da, bəli. Sonra təsdiq. Təsdiq. Affirmative. Ay sağ ol. Oxşar, Similar. qoşulmaq, birləşmək, Qoşulmaq, birləşmək. Join. qalmaq, Ştat. stay, Stay. izah etmək. Example. Yox, example nümunədir. Explain, Explain. vergül, Comment. təzad, Təzad.
Ciddiyyət. Connect. Kontrakt. Kontrast. Kontrast. Kontrakt müqavilədir. Amma Bulk. Bak. ac. Hungry. Bəs angry nə idi? Angry. Əsəbi. Düzdür. Yəni məhəl. Məsləhət. Tip. Connect nədir? Connect. Birleştirme. Connect, connection. Birleştirme. Əlaqə. Sayı. Sayı. Z numara. Məsləhət. Tip. Yaş dövr. Yaş. Correctlə Age deyilir. ayrıcı suallar disku neşirdi müəllim. Correctlə true. İkisi də düzgündür də. Müəllim, distu çevirir, bu nədir? Discənkdir, dairəcə. Discək. Taq idi də digər adı. Ondan çıxır. Yaxşı, güclü. O, discəkdir bu. Qonşu. Qonşuluq birliyi nədir? Neighbors. Hud. Axırına hu odur qoyursan. Bu da konuştum. Ha, bu qonşudur. Mən qonşuluq dedim də. Neybə hud. Axırına hu odur qoyursan, çağ deməkdir. Digər mənası isim kimi gedir. Neighbor nədir? Digər tərəfdən də şəqilçidir. Hello neighbor var ya, nə demək? Salam qonşu da belə. Neighbor. Nəzakətsiz. Nəzakətsiz. Impolite. Bəs nəzakətli. İmiti. İmi çıx da. Onun əksli yaradan sözüdür. Bəli. Fərq. Difference. Oxşarlıq. Similar. Similarity. İtiyə artışanda. Ay, malades. De görün mənə. İş. Work. İş. Başqa nə idi iş bir adı? Özünü demişdim, malades. Qalmaq. Qalmaq. Fıs. Yaxşı. Qalmaq. Stay də, stay. Ha. Oxşar bənzər. Oxşar bənzər. Similar. Təsdiq. Təsdiq. Affirmative. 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 O demək. Affirmative. Seçim. Seçim. Choice. O birisi nə idi? O da nədir? Alternativ. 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 Yaxşı. Birləşdirmək, qoşulmaq. Birləşmə, qoşulma. Join. Qalmaq. Stay. Stay. Bir yaxda soruşdum, biləni soruşdum, bilən. Vergül. Vergül, komma. Sağ ol. Ciddiyyət, təzad. Ciddiyyət. Kontrast. Kontrast. Bəli, malades. Amma. But. İzah etmək. Is a spy. X bilin, bəli, malades. Ac. Hungry. Birləşdirmək. Birləşdirmək. Connect. Malades. Məsləhət. Ya bu bizdən əvvəlki yeri seçəcəm. Mental. İstəməmişdik. Til də til. L yox, til qədər kimidir. Tal. Tipi. Tipi və tip. Yaxşı. Yaş dövr. Yaş dövr. Age. Sayı. Z number of. Fərq. Fərq. Difference. Səs-küylü. Noise. Güclü. Strong. Bu diaqlamenti necə ismə çeviririk? Mən orada strange. Tığ malades, afərin. Qonşu. Qonşu. Neighbor. Neighbor. Bu qonşuluq nə idi? Qonşu. Axırdan artırıq. 2 dənə o. Nəzakətsiz də bilirsən. Nəzakətsiz. Sit. Impolite. Impolite. Bunun əksi nə idi? Polite. Polite yazılır. Polite deyilir də. Bax, sadə bir şey səhv edirsən. Davam edək. Öyrənmişsən, Yaqub, nə öyrənmişsən? Öyrənmişəm. Oradan? Okay. Deyir mənə, iş. İş yox, daha bilmirəm. Yox idi. Deyim. Canlı sənin kitabı yazmayıblar da yəqin. Yadlarından çıxıb. Hara qədər öyrənmişsən? Bura qədər. Mənim mən birləşdirməkdən güclüyə gedirdim. Allah. Güclüyə qədər? Güclüdən birləşdirmək. Güclüdən nə yəni şeydir? 3 dənə söz öyrənmişsən. Mənim əliməcə. Niyə zəif öyrənmişsən ki? Niyə az Bu öyrən? qədər vermişsən, mən elə bilmirəm. Cəmaət buradakılar bəs. Birləşmə, qoşulmaq deyirsiniz, evet. 4 dənə söz. Join-ə qədər, join. Bəli. Az öyrənmişsən də. 4 dənə sözdür. 4 dənə. Bəli. Ölçüm. 18 dənə söz öyrənib azdır. Nədir şey? Sonuçta
30 eləyərdin də. Uy. Mən də sənə söz vermişdim. Yaxşı da görün mənə. Güclü. Güclü. Bu bilmiyor. Güclü. Strong. Qonşu. Ne ben? Ne ben? Neyi ben nəzakətsiz. Özüm düşünürəm. Nezaketsiz. Yadında qalır. Imparator. Impolite. Impolite. Nəzakətli nədir? Nezaketli. Impolite. İmi çıxdı ha, onun Polite. polite qalır yerdə. Polite, polad yox. Polite, səs köylü. Sesçili noise. Başqa nə var səs? Ayda. Değilim. V, Voice. Başqa nə var? Var yazılır. Sağ. sound. Yaxşı, oxşarlıq, bənzərlik. Oxşarlıq, benzerlik. Tez gəl. Mesela. Adam gedim. Hə. Somali'dəki uşaqlıq. Somali'dir bura. Gedin. Similarity ne? Ay, oxşarlıq, similarity, yaş. Yaş age. Aha. Sayı, Sayı, the number of. məsləhət, Məsləhət, tip. birləşdirmək. Birləşdirmək, kontrast. Kontrast. O zik. Bəli, tamamilə səhvdir. Kome. Bəli, tamamilə səhvdir. Ayda. Birini dedim benim. Ne dedim? Kontrast. Kontrast. Mən nə soruşmuşdum? Düz müəllim. Birləşdirmək. Construct. Connect, connection var. There is no internet connection. İnternet əlaqəsi yox. Qarışdırmayın. Connect'dır bunlar. Orada r-dır, burada n-dır. Connect. Ac. Aç hungry. Amma ancaq lakin. But. Təzad. Var yani. Yox idi. Bax, iki dənə söz yan-bayan verirlər ha. Sən birinciyə baxsan, ikinciyə baxmırsan. Niyə? Təzad müəllim. Yani. Ziddiyyət yaxşı. Ha, Yan-yana sözlərdir də onlar. Kontrast. Yok, kome. Təzad. Bəli. Contrast. Dedim de ben kontrast. Nə bir construct deyirsən, deyirsən sən. Bilmirəm, düzəlməli demirsən axı. Kontrast. Vergül. Verir kome. İzah etmək. İzah etmek. Excited. X. Explain. Explain, qalmaq. Kalmak, şey, start. Stay. Birləşdirmə, qoşulmaq. Birleştirme, koşulma, rejoin. Bəli, join. Join. Enjoy nədir? Bizim benim. Enjoy. Enjoy, ayda. Bu da sadə sözlərimizdəndir. Birinci sinif sözlərindəndir. Bilmiyorum. Həzz almaq. Həzz almaq, enjoy. Sadə sözlərdəndir. Okay. Bunu yekunlaşdıracaq saxla gedək. Keçdik qaydaya. Qaydada Qalmışdı müəllim bir səhifə qalmış. yox, bunu mən evə tapşırıq verib siz yazmısınız. Niyə? Ana. Amma bu Deyirəm, bizim heç olmasa bu 7-ci sinif tutaraq ondan sonra çıxardınız da məzuniyyətə. Həm dəqiqə bunu səsə qoyum. Mənə qulaq as, tez burada testlərliyək keçək dərsə. Özüm çək. Mən başlayıram. Müəllim mənəm. Bax, üzərlikdə hamı diqqətlə qulaq assın. Yaxşı. Birinci sual. While I TV Z Pony Right. Burada bizə nə istəyir? Zamanını istəyir. Düzdürmü? İlk növbədə dərsimiz keçmiş davam edicidir deyə o demək deyil ki, biz bütün variantlarda keçmiş davam edicini götürmək. İndi testdə elə düşəcək ki, biz bilməyəcəyik artıq ki, nə dərsidir, nədir. Zaman tapmalıyıq. Bu az sağ ol. Bax, az sağ olmadı. Bir də Sadədir. zəng etmək. Bir də telefonun zəng çalması mənasında da var. Qapı dig. Biz nədən ağarız oxşuyur? Burada düzgün variant istəyirsən. Nə arasın ki? Baxırsan, zamanı tap. Cümlədə keçmişliyə, gələcəkliyə, indikiliyə aid bir ipucu olmalıdır. Keçmişdə. Keçmişdə. Bax, hardadır? Hanı keçmiş? Keçmiş bir deyil. Hanı? Abi dayanın bir dəqiqə. Burada cümlələr deyirəm, variantda demirəm. Dedik də 3 saat ondan danışırıq. Keçmiş zamanda. Düzdür, keçmiş sadələrdir. Deməli, keçmiş zamanla ümumiyyətlə hansı zaman uzlaşır? Keçmiş uzlaşır da, düzdürmü? Keçmiş davam edici uzlaşır, keçmiş bitmiş uzlaşır. Yəni ikisi də eyni olmalıdır. Keçmişdən bir tərəf burada keçmiş olmalı, o bir tərəfdə keçmiş olmalıdır. Mənim bir də bat inc var ha. Keçmiş damlısıdır. A variantı olur. Yox, orada əmzal yox. Budur, sən əmzal A vazı yox. variantı. Sadə uzlaşa bilməz ya. Yox, elə şey olmaz. Müəllim A variantı. Yanlış deyirsiniz. Yanlış. Niyə görə? Keçmişdir. Demişik ki, while-dan sonra ay bala v ilə yazılır və while. İncəlmədə aynı. Keçmiş Keçmiş İndi bax, ayıncı gəlməlidir. Düzdür, ona A variantı çıxır elə birinci. Bəli, C də çıxır. C variantı nə yoxdur?
Voz. Vozdan Word-dən bir şey yoxdur da. Düzdür, D malades. variantıdır. Bəli, D a, B niyə olmur ki, Məhəmməd? B'de ver. B'de Aynen ver. öyle. Aysa, aynen görüşləmir ona görə. İkinci sən. Ben. Ha. Müəllim Köməyimə halazmam. Həmişə beləsən, yaxşı Məhəmməd. Afərin. She dinner when I called her. Aha. Sonra burada deyiləm. Baxın, yəni də cümlədə bir zaman olmalıdır. Hansı zaman var? Danışmırıq ki. Call it keçmiş. Bəli, Aysa, nə deməkdir? Call it Zəng zəng etmək. etmək. Çağırmaq, adlandırmaq. Üç dənəsinin mənası var da. Burada V-nin tərcüməsi nədir? V-nin tərcüməsi. Yox, o while-dır. V. Anda, əndə. Əgər cümlənin ortasında bağlayıcı kimi tərcümə Anda, olunacaqsa, nə olacaq? Anda, əndə bağlayıcı kimi. Neyniyəndə mən? I called her. Mən sənə zəng Her, etdim. her. Ona. Zəng edəndə she. She, o. Neyniyir? İndi baxın. Nahar. Keçmiş zamanca bizə nə lazım? Keçmiş zaman. Düzdür. B variantında yoxdur. B variantında cookingdir. Bu gedir. Nə yoxdur? Vozdan Word-dən yoxdur. C variantında C problem. variantında İnci yox. inci Bəli, yoxdur. inci yoxdur. D variantında da voz cooking. Bəs A-da problem nədir? A'da nə ing var, nə də vozdan var. Əlavə İndiki olaraq, də bu indiki- bəli, malades, indiki indiki zamandır. zamandır. Hə, İndiki deyirəm zaman. də. Lap indiki zaman olsa belə yenə də səhvdir. Səbəb kim deyər bunun ki, indiki səbəb zaman, lap indiki zaman istəsə belə onu qoya bilmərik. Çünki ed var. Çünki orada. olmalıydı. Bəli, so olmalıydı. Çünki indiki zaman he sheetdən sonra əgər feil gəlirsə indiki zamanda. Bəli, təşkil bildirir də. Bəli, Fail olduğuna görə hesablayıram. bəli, bəli. Demişik ki, he sheetdən sonra sakit. He oxu. Z football I5 maybe yesterday. PM, yəni şey. Deməli, burada yesterday var. Sonra yesterday'nin qabağında demiş ki, yesterday özü tək. Hansı zaman göstəricidir? Keçmiş Sadəni. Düzdürmü? Əgər qarşısında at 5 varsa, all day varsa, nə bilim at that time varsa, whole, bunlar varsa artıq biz bunu çeviririk, keçmiş davam ediciyə. Keçmiş davam edicinin düzəlmə qaydası əzağa. Keçmiş arxasını inqartır. Bəli, feilin arxasına. Əvvəlində nə olur? Əvvəlində voz. Yaxud da Ver. ver olur, malades. While-dan sonra keçmiş davam edici olmalıdır. Və-dən əvvəl keçmiş davam edici. Mənim D variantı. Vəndə ürəyin nəsi qoya Cəmdə bilərsən. olduğuna görə cəm. Bəli. Cəmliyi göstərən nədir orada? Mənim burada ver. Ver cəmliyi göstər. Yəni əsas cümlədə bəs nədir ki, baxdın ki? Cümlədə ink. Yox, cümlədə nədir cəm olan? Z. Z-dir də. Z-yi göstərsən, Z nə deməkdir? C 10. Onlardırsa cəmliyi bilir və özündən sonra da ver gəlməli. Cavabımız nə olacaq danışmırıq ki? Cavabımız da var. D variant. Bəs C variantı niyə olmur? C variantında mənim çünki ink artırılmıyor. Bəli, ing yoxdur. Bəli. Və bizə nə lazımdır? Həm was ver lazımdır, həm də ing lazımdır. Okay, ing yəni. İşıqlar söndü. İşıqlar yanmırdı ki, günəş işığı idi. Ha, davam edirəm. 5-i. Yenə eyni qayda ilə. Qız, Bəli, mən. oxu günah. When I entered, müəllim burada müəllim cavab C variantını Bu düşündü. cümləyi qurtardım. Oxudun qurtardın cümləni? Malades, afərin. Mən qeyd edirəm. Ben orada müəllim. While'dır, o while'dır. While, Mən erkən. Neyini erkən? Waiting for the bus. Avtobus. Siz nə hansını qoyursunuz? 5. Ha, 4-dür. Ayda elə biləm. 5-ə baxıram mən 2 saatda. Hə. When I enter it. Nə deməkdir? When I enter it. Anda. Asal. Bəli. Zey meeting müəllim. Görüş. Görüşürdülər. Mən C variantda. C variantı. Afərin, tamamilə yanlışdır. Səkinə. Having. Meetingin arxasında. Ay qız, bir dəqiqə. O isimdir. Qarşısında ey var. E var qarşısında, bəli. O nə adiyyəti var ki, o isimdir, ona baxmırsan. Bizə nə lazımdır? Was ver və ardıca gələn feilin sonunda ing-nin olması. D var. D variantıdır, bəli. Sonra I book while waiting for the bus. Burada birinci ola bilməz. İkinci də ola bilməz. B-ni deyirsən? Yox, yəni C-ni. C-ni, hə, alt-alta deyirsən. Hə, yaxşı, C-ni, aha. C-də nə yoxdur bilirsən də özün yəqin ki. Was ver yoxdur. B variantı. B variantı. Bəli, D variantında da ki, demiş ki, işi ilə Verişdən. ver işlə oxuyurdu. Oxuyurdu.
Mənim Vozla mənim dişlərim. Mən hamısı. mən avtobusda gözləyəndə. O avtobus gözləyəndə kitab oxuyur. Avtobus gözləyəndə kitab oxuyurdu. Mən kitab oxuyurdum da o gözləyəndə. Harda Orada deyim mən mən? var. Sən var. Ha. Yox da orada. Yandırıram. 6. Mən telefon 6. Okay, aha. Ben 6'da benim B variantıdır. B variantı. Okay, tərcümə elə. Ben Mən studying, Mən oxuyurdum. ben okuyordum. Nə vaxt oxuyurdum? When my friend called me. Benim dostum zəng Edəndə, aysa mənə zəng edəndə. Birincisi burada baxırsan ki, when-dən sonra gələn hansı zamandır? Benim çeşmiş Nə? devam Sadə. Olmadı. Sadə. Sakit da, sakit. Davam edici olmaq üçün ing olmalıdır. Və davam edici, İngilis lazımdır, davam edici deyirsən ki, when-dən sonra gələn hansı zamandır? Ondan sonra çeşmiş sadə. Sadə ed vardı və yaxud da kökündən dəyişirsə demişik Mən ki, tapdım bu canım. olur, keçmiş, sadə. When burada nədir? Tərcümə anda, əndə. Usta vermə. Düzdürmü? My friend called me nə deməkdir? My friend when my friend called me. Benim dostum Mənə zəng Mənə zəng edəndə. edəndə mən nə edirdim? İndi cavab nə olacaq? Cavab B variantı. B A-da problem. A'da problem benim hem inci yoktu, hem vozbey yok, hem de inci çıktı benim. C-də problem. C'de problem, bir şey inci yok benim. İng var, vozver yoxdur. D-də problem nədir? Yaxşı. D'de problem benim. Burada voz olmalıydı benim. Bəli, bəli. Ver olmuşsa şina. 7-də. He in the park when it started raining. Burada geçiyor. Yəni baxırsan ki, when-dən sonra hansı zaman gəlir? When'den sonra Keçmiş sadə. Mən running. raining. Baxın. Started. Start. Started. Biz sadə. ümumiyyətlə tapmaq üçün hansı zamanda o xəbərə baxmaq lazımdır. Gəl cümlə when-dən sonra it cümlənin mübtədasıdır, düzdür? It mübtədadan sonra nə gəlir? Xəbər gəlir də. Hə, orada səni raining çaşdırmasın. Oradakı start ed zaman deyil, raining zaman deyil. Start ed var. Keçmiş sadədir. Keçmiş sadə, düzdürmü? Neyniyəndə? Bax, when-dən sonra oxuyunları tərcümə edə bilərsən, gör. When it started raining. Parka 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 qoy bir kənara. When-dən sonrası tərcümə elə. When burada ayaz necə tərcümə olunacaq? When. Anda, əndə də demişik ki, əgər bağlayıcı kimi olarsa, ən çox da cümlənin ortasında gəlirsə 100% anda, əndədir. Çünki cümlənin əvvəlində nə vaxt kimi çox vaxt da, yəni həmişə yox. Hə, və parkı qoy qırağa, abla, parkla sənin işin yoxdur. When-lə başlayan cümləni tərcümə elə. Nə olan? O anda, əndə artırılır fiilin sonuna. Oradakı xəbərin sonuna. Xəbər hansıdır? Xəbər müftadan sonra deyib. Hədə hansı sözdür? Burada Start edirik. Start da xəbər da bala da. İlk mübtədadırsa start xəbər. Start nə deməkdir? başlanmaq. Başlamaq. Bu andanı başlamağa artıran nə olur? Anda. Başlanmaq. Nə başlayanda? Raining. Yağış. Ya yaxşı. Yağış. Yağış. Yağış yağmağa başlayanda o cavab burada səncə nə olar? Voz raining. Hə, qaçırdı. Bəli. Cavab nə olur? D variantı. Okay, növbət. Mən 8-ci isə mən burada Z-dən sonrakıya baxırıq. Burada ətsi parti. Aha. Ətsi parti burada keçmiş sadədir. Ətsə parti tərcüməsi nə deməkdir? Ətsə partinin. Parti nədir? Mən Partiyə getmək. partiya yox, Partidə. parti. Ət nədir? Dadədir, düzdür? Ətsə parti nə deməkdir? Danışma. Ətsi parti. Ət nədir? Dadədir, düzdür? Partidə partidir. Gedən. Ay balam. Partiyə gedən. Bax, getmək yoxdur. Axı 2 dənə söz var. Parti var, dadə var. Nə olur? Partidə. Ay sağ ol. İndi partidə əslində bir zaman göstəricisi falan deyil. Nə olsun partidə? Yəni elə oxumamışıq axı o bir zamanların içində. Burada başqa bir şey var. Diqqətlə bax. Ət, on. TMPM. Sonra nə var? Burada səncə hansı olar səncə zaman göstəricisi? Mən tapdım. Ətsi, open, last. Yo, night. Last. Last, keçmiş zaman. Last nə deməkdir? Last tərcüməsini bilirik. Last. Last. Keçəndir də, düzdürmü? Last. Next gələn. Last keçəndir. Həmçinin lastın fiil kimi zaman tərcüməsi var, davam etmək. Last davam etmək, continue kimi də, yəni.
devam Burada etmək A lazım. çıxır, A da burada indiş zamandadır. B-də isə burada vözvör qabağında yoxdur. Aha. C-də burada Z-dən sonra vö işləməz və D-də D variantı. Yox, vözvör işlənir, ancaq D-nin sonunda inc. İnc olmaz, bəli, malades. Keçirik, D var. düzdür. D variantı. Adam nə fikirləşirdin ki sən? Məhəmməd, Bəli, neçəsidir? Hamısı deyil ola. 9. She, to, her, friend, on, the, point, at, 7, pay, Aha. yesterday. Pen. 7 və 7 deyil, aşağı yazacaq qalsa Hə, ingilislər də bəli, 7-yə 7 deyirlər, 7 zət 7 deyirlər. p.m. yesterday. İndi burada hansı zaman göstəricisi var? Yesterday. Yesterday var. Hansı zaman göstəricisi? Keçmiş sadə. Keçmiş sadəndir, bəli. Amma yesterday'nin qarşısında biz nələr görürük orada baxaq. Yesterday'nin Cümlədə qarşısında. 2 dənə vəri gələ bilər. Sən öz növbə fikirləş. Sən öcə, testə bax. Növbəm 10-cudur, 11-ci yaz. Baxma, onu testə bax. Hansı zaman göstəricisi var? Yəni yesterday düzdür. Bəs yesterday'nin qabağında nə var? Seç qal. Qabağa hara yesterday nə zaman? Hə, ora qabağa. Burada yesterday var mənim. Hə. D. O qabağı haradır? Buradır da. Bəli. Ora sonrasıdır. Yesterdaydən sonra metin yoxdur axı. Mən sonra demədim, axı qabaq deyirəm. Hə. Hə, 7. 7 p.m. 7 p.m. Düzdürmü? At 7 p.m. Nə deməkdir 7 p.m? 7. 7-də. Dünən saat 7-də. Düzdürmü? Bəs bu hansı zaman göstəricisidir? Keçmiş. Aha. Tamam bilirsin. Ay sağ ol. Demişik ki, yesterday tək olardısa, olurdu keçmiş saatdən. Lakin qarşısında saat falan göstərilərdisə, o zaman olurdu keçmiş davam edicinin. Düzdürmü? Okay. Baxırsan ki, cümlədə o zaman hansı zamanı götürərdin sən? Keçmiş zamanı. Bilirik də keçmiş. Keçmiş nəyi? Demirsən keçmiş. Sadə. Qoyun, ay qoyun. Davam edici. Ağzında deyirsən ki, keçmiş davam edicinin göstəricisi var. Sadə niyə deyirsən? Xəstə. Hə, inci götürdü tom. İndi cavab səncə nə olacaq danışmayız. B variantı. B variantı olacaq. Bax A-da da ing var, D-də də ing. Onları niyə götürmürsən? Burada inci yoxdur, vozu yoxdur. Vozu yoxdur. A-da. Bəs D-də problem nədir? D-də word burada voz işləmiş. Niyə görə şeylə bəli voz işlənir. Sonra 10 10. We home when at accident happened. Burada Okay. keçmiş sadədir. Happen. Evet, bəli. Happen nə deməkdir? Happen. Happen. Xoşbəxt demək istəyirdin sən. Bəli. Ay bala, xoşbəxt necə fail ola bilər ki? Xoşbəxtdə Xoşbəxt necə zaman ola bilər? Ağzı belə danışsan. Baş vermə. Sən dediyin, apopoy yo. happen. Burada keçmiş zamanında olan budur. Aha. Keçmiş sadədir. Ona Aha. görə burada Sonra we də cəmləl ona görə D variantını götürəcək. We are dreaming. Bəli, C-də bilirsən ki, nə yoxdur. C-də ing yoxdur. B-də was yoxdur. yoxdur. A- A-da heç biri yoxdur. Bir tək görərsən ki, məbləğ xüsusi anlatmaqdan ötürü cümlədə was verni qoydular. Onda cümlədə was ver olsaydı hansı zaman olacaq idi? Hansı variant olacaq idi? Burada was dreaming. Və sadəcə driving götürəcək edində. Yəni driving deyirsən ona. 11. Hə. 11. Mənim məsələm 11-də. AZ host. Yox, verməyiblər 11-də də. Kiss Ha. the very. Playing Plan usted. outside. Belə uzan gilanda yaxşı deyir, stonsuna uzan. Bugünkü sözündə. Aha. Deməli, baxın, deməli yenə eyni qayda ilə bizim zaman cümləmizdə variantlara baxmırıq. Bəli, D variantı. Variantın üstünə bağlayırmalıyım. Sakit yox. Gör cümlədə hansı zaman var? Əzə, hələ variantı demirəm ha cümlədə. Cümlədə Ha. Hansı zaman var? Deməm. Mən deyim. Mən də bildim. Demə. Sakit. Mən də yox. Demə. Sakit, özü deyəcək də. aç. Sakitdir da. Demədim. Yenə. Mən bunlar ikisi deyirlər Allah haqqı. Görürəm, həmişə düşür kameraya. Demə. Deyim. 11-ci sualda Bu da bizim burada oldu. mən deyim, sualda. Ha? Birincidir də Vilç. Yox, o deyil. Cümlədə bax, demə. bax was ver var cümlədə, ing var. Keçmiş nə? Keçmiş sadə. Yox, ing olanda da. Davam edici. Aha. Davam edici varsa, bəli. Bizim də variantlarda keçmişliyə aid bir şey olmalıdır. Və burada da cavabı nə dedin? Yaxşı, D deyirsən, bəs C niyə olmur? Mənim cıda mənim veri. Niyə V olmaz, was olar dedin? Çünki mənim burada cəmdir.
bəli, cəmdə olmaz deyirsən. Bəs niyə olmaz da? O əsas Aydan Ay görüşdü. var. ay var da, bəli. Ay nə deməkdir? Ay nə deməkdir? Ay mı? Aydan sonra vör işlənməz də, voz təkliyi bilir, bəli. Sonra 12. Deep for the bus from Tupo. Mhm. Mən 2-dən 4-ə də, yəni from to var da, düzdür? From to hansı zaman Keçmişdik. Ha, bəli, hansı zaman danışmır heç kim yerdən? Hansı zaman göstəricisidir from to? From O da var idi, to da var idi, danışmır. Aha. Biraz fikirləşsin, 1 saat fikirləşkinə rahat. a few minutes later. 3 gün sonra. Oldu. Keçmiş Hə? zaman. Davam edici də. Keçmiş davam edici də var. At time yesterday falan var idi. Onların içində from. Zamanlar içində vardı. Bəli, keçmiş davam edicinin içində var idi. Ona görə cavabımız variantı. D variantı olacaq, bəli. Biz gözləyirdik. Ha, 2-dən 4-ə gözləyirdik. Mən bunlar asandır da hamısı. Taraf gözlə bir dəqiqə. Aha, və burada ümumiyyətlə cümlədə hansı zaman vent var, keçmiş sadəliyi bildirir. Keçmiş zamanla da uzlaşır, keçmiş. Birindən sonra birinci xəbər. Burada olacaq müəllim cavab D var. Bəli, ümumiyyətlə ven elə bir şeydir ki, vende əslində yəni bir nəyisə fikir verin falan yox. Bir də venden sonra bitmişlik gəlməz. Ondan sonra hansı zamanlar versən verginə. Amma keçmişlik olsa da ikisi də. Məsələn, digər tərəf paint ed olsaydı belə yenə də götürəcək idi paint ed. Çünki keçmiş sadə uzlaşır, keçmiş davam edici ilə və yaxud keçmişlə davam edici və s. Hova nədir müəllim? Güc. Allah. Güc qutaranda. Allah etsək karaoke. Vent al güc gedəndə yəni. Karaoke ilə karaoke deməkdir də, bilirsən, oxumaq oxuyur. Bütün günü, indi cavab səndə nə olacaq burada? Hə? D variantı. Həm ayıncı lazımdır bizə, həm də was were lazımdır. Bəli, çünki keçmiş zamanın göstəricisi. Hansıdır keçmiş zamanın göstəricisi? Yox, cümlədə keçmiş davam edicinin göstəricisi var deyirəm. Deməm. Yox, keçmiş zamanı var. Olmadı. Cümlədə hanı var? All-night. All-night var da cümlədə. Cümlədə baxıb götürürsən də onu. O 15 il. Vili, his, fi, dinle. Wife. Wife, dinle. Aha. Neydi müəllim? Yoldaş. Yoldaşa. Var sana birinci xəbər. Leave. Wife-dur, wife. Qadınlara deyir. Hi nədir hi? Buradakı yol. O neyini yirdi? Watch TV Televizor izle. izləyirdi. Nə vaxt izləyirdi? Vay, burada arkan deməkdir. Vay, arkan. Pişirərkən. Ay, sağ ol. Özünə sonra gələn feil var ha, feil. Cook nədir? Cook. Pişirməkdir. Vihile sözü var, while. O artırılır o feilin sonuna, özündən sonra gələn feilin sonuna, özündən sonra gələn ha. Orada sən watch'a baxıb demirsiniz də, yəni watch'a əlavə eləmirsən. Özündən sonra hansı feil gəlirsə, onun sonuna ayıncı artırılır. Cavabı sən dedin D variantı, düzdür? Sən dedin? Nə deyərsən bəs? Elə deyil. Bəs C-də problem nədir? C-də problem var. Ayıncı yoxdur. Və B-də problem. B-də də ki was were. Ay, sağ ol. A-da? A-da? Mən burada cəm İndiki zamandadır da. İndiki zamandadır. Lap indiki zamanda olsa belə yenə də feilin sonuna burada ən azından S artırılmalı idi. Birinci heç olmazdı, mümkün deyil olsun. İkinci olsaydı. Hə? His onun. Onun yoldaşı. O keçdik dərsə cümlənin növlərinə. Keçmiş